Əl-Mutaffifin, çəkidə və ölçüdə aldadanlar surəsi. Bismillahirrahmanirrahim. Mərhəmətli və rəhimli Allahın adı ilə. Veylül lil-mutaffifinəlləzinə idəktəlu alən-nəsi yəstəvfun. Çəkidə və ölçüdə aldadanların vay halına. O kəslərin ki, cəmaatdan bir şey aldıqda onu tam almaq istəyərlər. Və idə kəluhum əv vəzənuhum yuxsirun. Onlar üçün bir şey ölçdükdə və ya çəkdikdə onu ziyana salarlar. Ələ yəzunnu ulaikə ənnəhum məb'uthunə liyəvmin azim. Onlar dirildiləcəklərini fikirləşmirlərmi? Həm də əzəmətli bir gündə. Yəvmə yəqumun nəsü li rabbil ələmin. O gündə ki, insanlar aləmlərin Rəbbinin qarşısında dayanacaqlar. Kəllâ innə kitəbəl füccəri ləfî siccinin və mə ədrakə mə siccin. Xeyr, həqiqətən günahkarların kitabı siccindədir. Sən hardan biləsən ki, siccin nədir? Kitəbun mərqum. O, yazılı bir kitabdır. Veylun yevme idin lil mukezzibinellezine yukezzibune biyevmiddin. O gün hakkı yalan hesap edenlerin vay halına. O kəslərin ki, hakkı hesap gününü yalan hesap edirlər. وَمَا يُكَذِّبُ بِهِ إِلَّا كُلُّ مُعْتَدٍ أَثِيمٍ. Amma bunu həddini aşan günahkardan başqa heç kəs yalan hesab etməz. اِذَا تُتْلَى عَلَيْهِ آيَاتُنَا قَالَ أَسَاطِيرُ الْأَوَّلِينَ. Ayələrimiz ona oxunduğu zaman, bu keçmişdəkilərin uydurduğu əfsanələrdir, deyir. Kəllə bəl rəna alə qulubihim mə kənu yəksibun. Xeyr, onların qəlbini qazandıqları günahlar bürümüşdür. Kəllə innəhum mə rabbihim yəvmə idillə məhcubun. Xeyr, həmin gün onlarla Rəbbi arasına pərdə çəkiləcək. Thumma innahum lasalul jahim. Sonra onlar cəhənnəmə girəcəklər. Thumma yuqalu hadha-llazi kuntum bihi tukezzibun. Və onlara deyiləcək: budur sizin yalan hesab etdiyiniz cəhənnəm. Kəllə innə kitəbəl əbrari ləfi illiyyinə və mə ədrakə mə illiyyunə kitəbun mərqum. Xeyr, həqiqətən itaətkarların kitabı illiyyundadır. Sən hardan biləsən ki, illiyyun nədir? O elə bir yazılı kitabdır ki, yəşhəduhul-müqarrabun. Onu yalnız Allaha yaxın olanlar görürlər. İnnəl-əbrara ləfî nə'imin aləl-əraik yənzurun. Həqiqətən itayətkarlar nemətlər içində olacaqlar. Onlar taxtlar üstündə seyrə dalacaqlar. Tə'rifu fi vücuhihim nadratan na'im. Sən onların çöhrəsində səadət parlaqlığı görəcəksən. Yusqawna min rahiqin mahtumin khitamuhu misk
وَفِي ذَٰلِكَ فَلْيَتَنَافَسِ الْمُتَنَافِسُونَ Onlara möhürlü şərabdan içirdiləcəkdir. Onun möhürü müşküdür. Qoy çalışanlar onun üçün səy göstərsinlər. وَمِزَاجُهُ مِنْ تَسْنِيمٍ عَيْنًا يَشْرَبُ بِهَا الْمُقَرَّبُونَ Onun qatışığı isə təsnim bulağındandır. O təsnim elə bir bulaqdır ki, ondan Allaha yaxın olanlar içərlər. İnnellezine ecremu kanu minellezine amanu yadhhakun ve iza marru bihim yetagamazun. Doğrudan da günah edənlər iman gətirənlərə gülürdülər. Onların yanından keçdikdə bir-birinə qaş göz edirdilər. وَإِذًا قَلَبُوا إِلَىٰ أَهْلِهِمُ قَلَبُوا فَكِهِينَ Öz ailələrinin yanına fərəhlə qayıdırdılar. وَإِذَا رَأَوْهُمْ قَالُوا إِنَّ هَا أُولَٰئِ لَضَالُّونَ Möminləri gördükdə isə deyirdilər. Həqiqətən bunlar azmışlardır. Və mə ursilu aləyhim həfizinə fəl-yəvməl-ləzinə əmənu minəl-küffəri yadhəkun. Halbuki bu günahkarlar onlara gözətçi qoyulmamışdılar. Bugün məhz iman gətirənlər kafirlərə güləcəklər. Ələl-əraik yənzurun Onlar taxtlar üstündə ətrafa baxacaqlar. Həl thuvvibəl-küffəru mə kənu yəfəlun Kafirlər törətdiklərinin cəzasını aldılar mı?